Çünki biz çox yaxşı bilirik ki, böyük döyüşlər, əsas döyüşlər, Ukraynanın azad olunması döyüşləri təxminən bir ay sonra olacaq. Ukraynanın azad olunması uğrunda əsas döyüşlər avqustun ikinci yarısı başlayacaq. Buna görə göstəriş verilib ki, Ukrayna ordusunun şəxsi heyəti qorunmalıdır. Bu sözləri Kanal 13-ün efirində yayımlanan Açıq Söz proqramında Kiyevdən canlı bağlantı ilə Ukrayna Zabitlər Birliyinin Mərkəzi Nəzarət Təftiş Komissiyasının sədri və Ukrayna Radasının eksperti İlhan Nuriyev bildirib. O, əlavə edir ki, əks hücumlar əsasən bu zaman başlayacaq. Yeni silahlar gələcək və ondan sonra ordu tam şəkildə hazır olacaq. O, həmçinin düşmənin Donetskin yarı hissəsini azad etmək istəməsindən də danışıb və qeyd edib ki, orada döyüşən hərbçilər Azov alayından heç də geri qalmır. Ətraflı müsahibin öz dilindən dinləyək. Qüvvələrinin Ukrayna deməli hərbi qurumların rəhbərlərinə verdiyi göstərişlər bundan ibarətdir ki, şəxsi heyət qorunmalıdır. Çünki biz çox yaxşı bilirik ki, böyük döyüşlər, əsas döyüşlər, Ukraynanın azad olunması döyüşləri təxminən bir ay sonra olacaq. Avqustun ikinci yarısı, belə demək olar. Avqustun axırları, əsas, total, kütləvi, əks hücumlar təxminən o vaxt olacaq. Çünki o zamana qədər bizə həm gələn silahların sahibine imkan verəcək, yaradacaq, həm də silahların gəlməyi azdır. Çünki silahlar rəqəmsal silahlardır. Deməli, silahları öyrənmək lazımdır. Silahlar divizyonlara verilir. Xüsusi bir zaman lazımdır bu mənada. Yəni, bir bilgisayar sistemi kimi, yəni belə bir silahlardır. Bu mənada əvvəlcə səhra artilleriyasından fərqlənir. Bu mənada ona görə zaman lazımdır. İnşallah bundan bağlı problem yoxdur. İnşallah dediyim kimi, deməli düşmən tərəf göz əhalisinə söz verib ki, güya Donbass azad eləyəcək. Dediyim kimi o 45% ki, Donbassın əraziləri var. Kramatorsk, Slavyansk böyük şəhərlərdir. Deməli Konstantinovkadır, sonra başqa yaşayış məntəqələridir. Baxmut, Avdiyevkadır, Mariyankadır, Piski çoxdur yəni. Tən yarısı Donetsk vilayətinin tən yarısı. Deməli, belə görsəniz ki, düşmən güya Donetsk vilayətini azad etmək fikrinə düşdükcə Ukrayna tərəf cənub bölgələrin, yəni materik, Kırım yarımadası materik hissədən ayıracaq. Hadisələr bunu göstərir və onlarla dəfə olduğum üçün mən bugün Facebookda belə bir posta yazmışdım. O həmin yaşayış məntəqələrində, yəni əsas da o Mariyanka Piski istiqamətində, Donetsk şəhər istiqamətində birbaşa. Orada çox yaxşı mühəndis qurğuları var. Oradakı döyüşçülər Azov alayından zəif döyüşçülər deyil, daha təcrübəlidirlər. Çünki onlar 2014-cü ildən elə orada döyüşürlər. Hələ Mariupolda tutaq ki, müdafiə tədbirləri görürdülərsə, burada həmişə kontakt döyüşləri gedir bu ərazilərdə. Çox yaxşı dediyim kimi həm mühəndis qurğuları var, həm də oranı qoruyanlar, deməli, Dobrovolçi Ukrayinski Korpus Pravi Sektor, könüllü Ukraynalılar Korpusu, yəni sağ sektorda bildiyiniz, yəni milliyyətçilər, Dimitro Yaraş, yəqin bilirsiniz, 2014-cü il hadisələri, 2013-2014-cü il hadisələri. Həm yüksək döyüş əhval ruhiyyəsi olan, həm çox yaxşı döyüş təcrübəsi olan və belə deyək, həm də mənəvi, psixoloji, ideoloji hazırlığa malik bizim orada çox yaxşı döyüşçülərimiz var. Şəxsən düzdür, müharibədə proqnoz vermək ağıllı adamların işi deyil, amma mən belə bir proqnoz verə bilərəm sizin efirizdə. Başqa efirizdə də bu günləri dedim. Yaxın gələcəkdə Rusiya tərəfin Ukraynanın hər hansı bir iri yaşayış məntəqəsini götürmək şansı yoxdur. Yəni, göstərən bundan ibarətdir. Həm şəxsiyyət problemləri var, həm qoşunların idarə olunmasında problemləri var. Bu mənada təşəbbüs təbii ki, deməli, Ukrayna Silahlı Qüvvələrinə keçir. Bunun da səbəbi həm də və ola bilsin ki, ilk növbədə yeni gələn silahlardır.